تشب خیالم یا بلا دشتین طاهرات تشید بلالارن آنایلن مرحوم حسینی سردی زمان نمده بیداد لن روح شاد افسون چشم معاینه گرورم فاطمی گزلاری من سجامی اندن Açanış edir şivan Ağlar belek Asgari nehvali Tab dilden olur Rubab eller üstte Salıbdı sinesine Südemer balani rubaya El asıdın durik Kuya yanur O tüsten çabal Sən Əliyəsər Ağlar ana görür Bala zəf etdi Gül kimi soldu Deyir ələ Cələ yar Balam kebab oldu Bıra bax Tərəhüm eylə ilahi Rahmeyle ilahi Balam dayan